Məhkəmə qiyasla bağlı qərar verdi. Dünən yaşadığı binanın damına çıxaraq təkbaşına aksiya keçirən gənc fəal Qiyas İbrahimovun məhkəməsi keçirilib. İbrahimov xırda xuliqanlıqda ittiham edilərək məhkəməyə çıxarılıb. Nizami rayon məhkəməsinin hakimi Mətanət Hacıyevanın qərarı ilə Qiyas 50 manat məbləğində cərimələnib. Qeyd edək ki, rəsmi məlumata görə İbrahimov binanın damında aksiya keçirərək çağırışlar edib. Polis əməkdaşlarının ona yaxın gələcəkləri təqdirdə özünü binadan ataraq intihar edəcəyini deyib. Polislər tərəfindən tutulandan sonra bölməyə aparılan fəal bugün səhər saatlarında sərbəst buraxılıb.